Ayrıca söhbətlər səndə ya bu dəqiqə ya. Eşitdim Sədaqətin toyuna getmisən, ha? Necə idi? Nəyinə düz? Toyda nə edirlər? Həmişə eyni kelə oradan da. Yiyirsən, içirsən, biraz özünü ağır aparsan, sonra bıraxırsan, sonra gül tutursan, sonra qayıdırsan. Aydın, çayıbı götür, get otağa. Niyə ya? Oturmuşam da siz söhbət edin. Ay kız, toy dedim ben, mən dedim toy. Sırazu, birinci sırada. Nə danışırsan? Yaxşı keçdi, şükür Allah'a. Deyim ki, böyle pis keçdi, yox. Böyle əla da, yox. Yani normal. Hə, baba oynadıq da, maşallah olsun. Hə, subaylar için olsun. Sizinkiler için, bizimkiler için inşallah. Hı. Ay kız, o qara giyinən belə dizdən yuxarı dar paltar giyinən Cümşüdün gəlini deyir. Bir abırçılıq, ay kız. Cümşüd hara baxır, ay kız. Cümşüd niyə baxır, əri baxsın da. Valla daha heç edilmeyecek, bir damcı, bir damcı dedim. Ay kız, bütün toyada ondan danışırdı, hə, bütün gözlərdə olsun da. Maşallah ama əndamız adı yaxşıdır da, belə hə, pis çıxmaz onun. Ama saçını, makyajını deyim ki, sənə qəşəng eləmişlər, hətta bilməm öz eləmişdir. Buruq belə, hə, qəşəng yaraşırdı, hə, makyajdadır, hə, kasavitsa görsənədir. Ama giyimi nə bilim, mən ürəyim açmadı, mən nə deyim. Məcbursan nəsə demək, elədir mən nə deyim. Bu ürəyimdə danışırdım, ama elə bilim, valla elə bilim ürəyimdə danışırdım, sənə deymişim, baş, danışırdım. Hə, Aysa, onun ataban da saçı qəşəngdir, ama düz xoşuma gəldi. Onsuz hələ iki dən saç düzüm bilirsiniz. Buruq bir də düz başqa nə? Çərçəmiz var, geyirəm indi. Ay qız, İsfəndiyarında qız necə kökəli, bay Allah, hə, Allah göstərməm. Hə, az onda İsfəndiyarda dedilər ki, banka nə qədər borcu varmış. Hə, ailəm qatışa bir-birinə, Allah göstərməz. Qulaqları quruşlayla, sən özün ki, Ay kız, daha o kökəlməyəcə, mən kökələcəm. Qazan qazan yiyir yeməklər. Allah bilir, hardan gətirirlər yeməklər de. İndi hər gün bunun evinə yemək gəlir de. Yəni, mən demirəm, anda Allah'a xoş gedməz. İndi deyənlər deyir de. Bak, ürəyim gözünü, bak, bir dənə şey deyəcəm, iki özün də xeyrədir. Qeybət günah deyə, bak, daha öz-öz bilir. Az dəldən doğru xəbər buna deyərlər. Əlimdə gəlmir bu fırın, düz deyir, dəlsindir uşaq. Az qeybət də eləməyəsən, neyini et, bütün hələ ağzımı açdım, qeybətə geri çıxırlar, mən neyini imin, hə, nə danışmalıdır. Şeyin qız, qeybətə geri, nə deyim? Hə, mən də bilirəm ki, qeybət günahdır, amma... Ağa dadaş... Bütün söhbətlər qeybətə geri... Nə şey deyək onda, nə? Hər başlayan, alab, alab, olsun. Özünüz necə suda baxalım? Yaxşıyam Aydın, şükür. Sən necəsən? Mən də yaxşıyam, şükür. Ayqız, eşitdin, dollar da artıdı. Eşitdim, Ayqız. Az ondan çörəyini qiyməti qalxıb. Hə, da mağı arıqlayarıq. Hə, belə. Ayqız, söhbət yoxdur, mən durum ki, evdə yavaş-yavaş.